4y kvadratı üste gel 4y, çıx 15'i vuruqlarına ayırın. Burada ilk əmsal 1'e beraber değil. 4'ü mörtelize xaricine çıxara bilmərik. Çünkü 15 4'e bölünmür. Burada gruplaşdırmadan istifadə edə bilərik. Bunu sadeleştirmek için elə 2 ədəd tapmalıyıq ki, onların hasili 4 ve mənfi 15'in hasiline beraber olsun. Bunun səbəbini izah etmişik. 2 ədədi müəyyənləşdirməyə çalışaq. Onların hasili 4 vur mənfi 15'e, yəni mənfi 60'a beraber olmalıdır. Onların cəmi isə 4'e beraber olmalıdır. A üstə gəl B bərabərdir 4 olmalıdır. Bu şərtləri ödəyən A və B qiymətlərini tapsaq, 4y-i AY üstə gəl BY kimi yaza bilərik. Qruplaşdırmadan istifadə edərək ifadəni vuruqlara ayıraq. Gördüyünüz kimi bu iki ədədin hasili mənfi ədəddir. Deməli A və B-nin işarələri fərqlidir. A üstə gəl B bərabərdir 4 olduğunu bilirik. Bu haqda bir qədər düşünək. Onların mütləq qiymətinin fərqi 4-ə bərabər olmalıdır. Bu ifadəni bir qədər aydınlaşdıraq. Bu hissəni müəyyən bir müddət üçün göz ardı edə bilərik. Mənfi 2 vur 3. Bunların hasili mənfi 6-ya bərabərdir. Mənfi 2 və 3-ün cəmi isə 1-ə bərabərdir. Onların hasili mənfidir. Deməli işarələri fərqlidir. Cəm isə 1-ə bərabərdir. İşarələr fərqlidir. Bu, mütləq qiymətlərin fərqidir. 3-ün mütləq qiyməti və 2-nin mütləq qiyməti arasındakı fərq 1-ə bərabərdir. Ümid edirəm, aydın oldu. Bu, mütləq qiymətlər arasındakı fərqin nəyə bərabər olduğunu göstərir. 60-ın vuruqları haqqında düşünək. Fərqi 4-ə bərabər olan 2 ədəd tapmalıyıq. Daha dəqiq desək, fərqi 4 olan mütləq qiymətləri tapaq. Onların biri müsbət, biri mənfi olmalıdır. 60-ın vuruqlarını yazaq. 1 və 60, 2 və 30. Burada kifayət qədər yer yoxdur. Bunu sütunlarda yazaq. 1 və 60, 2 və 30, 3 və 20, 4 və 15, 5 və 12, 6 və 10. İki ədəd arasındakı fərq 4-ə bərabər olmalıdır. Cavab demək olar ki, hazırdır. 7, 8 və 9 bu cavaba daxil deyil. Bu qədər. İki ədədin fərqi haqda danışdıq. Bu ədədlərin mütləq qiymətləri arasındakı fərq 4-ə bərabərdir. 6 və 10 doğru cavab ola bilər. Bu ədədlərin hər birinə nəzər salaq. Müsbət 1 və mənfi 60 ədədlərinin cəmi mənfi 59-a bərabərdir. Onların işarələrinin fərqli olduğundan əmin olmalıyıq. Bu müsbət olarsa, bu müsbət və ya mənfi ola bilər. Bu da müsbət və ya mənfi ola bilər. Onların işarələri müxtəlif olmalıdır. Bu müsbət, bu isə mənfi olarsa, cavab mənfi 59. Yaxud bu müsbət, bu isə mənfi olarsa, cavab müsbət 59 olacaq. Bu müsbət və ya mənfi 59 olacaq. Burada isə müsbət və ya mənfi 28 alınır. Bu ədədlərin mütləq qiymətlərinin fərqinin nəyə bərabər olduğunu bilirik. Mütləq qiymətləri arasındakı fərqi 4-ə bərabər olan ədədlər 6 və 10-dur. Onları topladıqda cəm müsbət 4-ə bərabər olur. Odur ki, böyük ədəd müsbət olmalıdır. Müsbət 10 və mənfi 6-nın cəmi 4-ə bərabərdir. Müsbət 10 vur mənfi 6 bərabərdir mənfi 60. Bunu bir qədər aydınlaşdıraq. Bunu 2 hissəyə ayırıb yaza bilərik. 4y-i mənfi 6y və 10y kimi yaza bilərik. Başlayaq. 4y-i mənfi 6y üstə gəl 10y kimi yaza bilərik. Bunların cəmi 4y-ə bərabərdir. Misalın qalan hissəsini tamamlayaq. 4y kvadratı çıx 15. Qruplaşdırmadan istifadə edək. İlk 2 həddi qruplaşdıra bilərik. Bunların ortaq vuruğu var. Onların hər ikisi 2 və y-ə bölünür. Bu 2 həddi qruplaşdıra bilərik. Onların hər ikisi 5-ə bölünür. Bu ikisini qruplaşdıraq. Burada 2y-i mötərizə xaricinə çıxaraq. 4y kvadratı böl 2y bərabərdir 2y. Mənfi 6y böl 2y bərabərdir mənfi 3. Doğrudur. Y böl y bərabərdir 1. Mənfi 6 böl 2 bərabərdir mənfi 3. Bu hədləri qruplaşdıraq. 5-i mötərizə xaricinə çıxaraq. 5 vur. 2y çıx 3. 2y çıx 3 ortaq vuruqdur. 2y çıx 3 vur. 2y üstə gəl 5. Bu qədər.